benim həyat yolda, həyat yoldaşımla, yəni keçmişdə qalan həyat yoldaşımla ilk mübahisəm, yəni bizim ilk balaca bir münaqişəmiz onun üstündə düşüb. Əksinə, o mənə deyib ki, sən niyə görə məni qısqanmırsan heç? Deyirəm, yəni mən səni niyə qısqanım ki? Onun üçün bir səbəbim var, niyə qısqanım da səni? Yox, deməli, sən məni sevmirsən. Deyə, yəni əslində mən tərəfdən ola biləcək münaqişə onun tərəfdən başlayır və bu mənim ağlıma artıq başqa şeylər gətirir. Ondan sonra da o qısqanclıqlar böyüyür, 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 başqa münaqişələrə, sonda da boşanmalara qədər gətirir. Amma bir arada, məsələn, ayrı da bir 2-3 gün, 1 həftə uzaq durmaq yaxşıdır ki, biraz darıxasan da, hər gün də bir yerdə. Nəsə, yaxşı, qısqancıq mövzunu bağladıq, getdi. Yəni, gündəlik mövzulardır da, qurban olun sizə, gündəlik hamının başına gələcək mövzulardır.